Redaksiyamızə müraciət edən Nazim Quliyev bildirir ki, 10 il bundan öncə avtomobilinə hücum olunub və 25 min dollar pulunu, sənədlərini götürüblər. Lakin bundan sonra, üzərindən 10 il keçəndən sonra müsahibimiz oğrunun kim olduğunu müəyyən edir. Bununla bağlı şikayət edir, lakin evlərinə gələn polis Nazim Quliyevi döyərək maşına mindirir və Maştağada yerləşən bir sali psixiatriya şöbəsinə aparır. Daha ətraflı müsahibimizin dilindən işdi. Mülkiyyətim, yəni avtomobilim və avtomobilin içində olan bütün sənədlərim hamısı uğranmışdır. 25.500 ABŞ dolları da pul getmişdir. Bunun üstündən uzun müddət keçməsinə baxmayaraq, iş açılmamış qalmışdı. Nərmanov polis idarəsində o vaxtı cinayət işi qaldırılmış. Sonra da nəticə olmamışdı. Sırf təsadüf nəticəsində 3 ay bundan öncə həmin işi özüm açdım və bu haqda Baş Prokurora, Azərbaycan Respublikası Daxili İşlər Nazirinə, Azərbaycan Respublikasının Ədliyyə Nazirinə, Nərmanov Rayon Prokuroruna və Nərmanov Polis İdarəsinə müraciət etdim. Baş Prokurordan da xahiş elədim ki, həmin cinayət işi yenilənsin. Bu sahədə iş gedirdi. İş gəldi, çıxdı mənim uzaq qohumlarıma. İşin mahiyyəti ondan ibarətdir ki, 15 saylı Natar üstün müdürü Eldar Qurbanov mənim xəbərim olmadan oğurlanmış sənədlərimdən istifadə edərək imzamı saxtalaşdırmış və mülkü özgələşdirmişdi. Bu haqda mən ona xəbərdarlıq elədim. Mənə çoxlu telefon zəngləri gəldi, hədələr gəldi ki, bu şikayəti geri götürün. Mən isə götürmədim. Siz özünüz də baxa bilərsiniz. Bu etibarına mənddəki imza mənim deyil. Və baxa bilərsiniz, mənim imzam, ekspertə ehtiyac yoxdur, həmişə axırda məndə bu cür çəkilir. Və yaxud da, bax, gördüyünüz kimi, nə qədər istəsəniz sənə təqdim edə bilərəm. Notariusdan hər hansı bir etibarnamə aldıqda, şəxsiyyət vəsiqəsi ilə 100 dəfə baxılır. Burada yenə söylədiyim kimi, mənim xəbərim olmadan oğurlanmış sənədlərimlə bərabər həmin şəxsiyyət vəsiqəsindən istifadə olunmuşdur. 12 dekabrda Qarabağ Komitəsinin növbəti toplantısından sonra təxminən 21:30-da evə gəlmişəm. 2 post-patrol xidmət avtomobili gəlmiş və sahə müvəkkili 16-cı polis bölməsinin Nicat adlı əməkdaşı gəlmiş. Məni 16-cı polis şöbəsinə dəvət eləmişlər, güyə haqqında şikayət var. Ev paltarında 16-cı şöbəyə gəlmiş və oradan hüquq müdafiəçisi olduğumu bildirəndən sonra ofisə getməyimiz qərarı alınmış. Zorla mənim əlimdən ofisimin açarı alınmış. Və naməlum istiqamətdə məni Maştağada ruhu əsəb xəstəxanasına aparmışlar. Yenə də deyirəm, heç bir təcili yardım çağırılmadan, heç bir göndəriş olmadan, həkim müayinəsi olmadan mənə xəsarət yetirərək başımı həmin maşının dəmirinə vuraraq çoxlu sayda xəsarət almışam. Ruhu əsəb xəstəxanasına yerləşdirdilər. Mən etirazımı bildirdim, 3 gün orada qaldım, 3 gün aclığı elan elədim və aclığımı qeydiyyatdan keçməyini tələb elədim, vəkil tələb elədim, mobil telefonum əlimdən alındı, sındırıldı. İkinci mobil telefonum özümdə idi, onu da 10-15 dəqiqədən sonra əlimdən aldılar. Səhərisi günü həkim, Ayşə, mənə xanım deməyə dilim gəlmir, həkim də deməyə dilim gəlmir, Hipokrat andı ona haram olsun. Hüquq müdafiəçisi olduğumu, aclıq elan etdiyimi, cinayəti bilə-bilə gizlətdiyimi, çünki bütün qanın içində idim, nə qədər xəsarət almışdım, qanlı paltardaydım, heç bir tələbim yerinə yetirilmədi. Və səhər-səhər mənə söz verdi ki, günortdan sonra sizi qəbul edəcəm.
Günortdan da sonra saat 2-də aradan çıxdı, getdik. Axşam növbətçi olduğunu bəhanə gətirərək. Artıq ikinci günü orada qaldım. Üçüncü günü baş həkimin yanında həkim komissiyası, bu proseduradır, var idi, məni ora dəvət elədilər, təkid elədilər ki, qanlı paltarlarımı dəyişik, mən etiraz elədim. Hansı formada ki, məni gətirmişdilər ev paltarında, o cür də həkim komissiyasına gəldim. Təxminən 20-25 nəfər olardılar, onların 10-15 nəfəri tibb universitetinin məzunları, baş həkim, mavini. Mənə elə gəldi ki, bir nəfər hüquq müdafiəçisidir. Baş həkim mənə sual vermək istədi, mən isə bir hüquq nümayəndəsi kimi başıma gələnləri, işin mahiyyətini söylədim və məni zorla bura gətirdiklərini, bütün qanın içində olan paltarlarımı göstərdim və mənə söylədilər ki, get, yenidən məni 12-ci şöbəyə gətirdilər. 12-ci şöbənin cəllatları var, bunu saxlayan hamısı Ayşədir, oranın həkimidir. O cəllatlar istədiyi adamları sındıra bilirlər. Düzdür, oranın ştatlı işçiləri də var. Və nəyə etiraz eləsən, azlıq elan eləməyimə baxmayaraq, mənim mənşəyim məlum olmayan iynə vurmaq istədilər, mən müqavimət göstərdim. Və bununla da bir neçə saatdan sonra... Bunu polis elədilər. Polisdə mənə xəsarət getirdilər, zorla apardılar ora. İynəni vurmaq istədilər, ancaq orada. Orada, xəstəxanada. Məni polis aparıb ora, heç bir həkim müayinəsi olmadan. Ondan sonra məndən tələb elədilər ki, qanlı paltarlarını dəyişsən, səni azad edərik. Nə qədər elədilər, razı olmadım. Axırı məcbur olub, təxminən üçüncü günü saat 2-də məni azad elədilər. Bir dostlarımın müşahidəti ilə bir neçə saatdan sonra evə gəldikdən sonra təzdən yenidən 16-cı polis bölməsindən 2 post patrol xidməti və təcili yardım gəldi. Mən oradan çıxdıqdan sonra Ayşə evimizə zəng vurmuş və məni dostlar, güya ki dostlarımın vasitəsindən azad olduğumu bildirmişdi. Yenidən məcbur elədilər ki, mən ora qayıtmalıyam. Nə səbəbə, nə məqsəd, işin mahiyyətini mən sizə açım. Bayaq söylədiyim kimi, yaşadığım və qeydiyyatda olduğum Nərmanov rayonu, Maqsud Əlizadə küçədi 113 saylı evdə təxminən 10 il bundan qabaq əmlakım, mənə məxsus olan bütün sənədlər oğurlanmış, bu haqda bütün ünvanlara müraciət etmişəm. O vaxtki cinayət işi yenilənib və hal-hazırda Nərmanov polis idarəsində Pərviz müəllimin icraatındadır. Mənim döyülməyim barədə baş prokurora teleqrama vurmuşam, 2 gündür teleqrama gedib çatıbdır. Eyni zamanda xəsarət almağım barədə Nərmanov rayon prokuroru Vüqar Əliyevə müraciət eləmişəm, çünki belə bir qanun var ki, xəsarət alanda polis qərar çıxardır, ondan sonra həkim komissiyasından keçməlisən. Amma məni polis döydüyünə görə birbaşa prokurorun tabiçiliyində olan şeydir. Nərmanov prokuroru təmin eləmədi, yazılı şəkildə Nərmanov prokuroruna müraciət elədim. Yenə də bugünə qədər təmin eləmir, məni həkim komissiyasına göndərmir. Bununla əlaqədar olaraq mən Daxili İşlər Naziri Ramil Usubova müraciət edirəm. Hər halda polisin içində şərəfləri də var. Amma Hacı Məmmədov olaylarını qoyaq qıraqda deyəcək ki, bu keçmişdə olub. Dünən sırağa gün Ramil Usubovun nəvəsinin cibindən narkotika çıxardı, mənim cibimə yerləşsəydi, mənim cibimdən tank çıxardardı. Nazim əsə, ikinci dəfə ora dəvət eləyəndə getdiniz, yoxsa... Dəvət eləmədilər, zorla mənə aparmaq istəyirdilər, təcil maşını, təcil yardım maşını çağırmışlar, müqavimət göstərdim, vəkilimə müraciət elədim, onun müdaxiləsindən sonra getmədim. Ambulçmana müraciət ünvanlanmışam, heç olmasa Elmira xanım Süleymanova insan hüquqları üzrə müvəkkildir, bir dəfə yolunu salsın ora, 12-ci şöbəyə,
Maşdağada ruhi əsəb xəstəxanasında. Görsün oradakı o qolu zorlar kimdir? Orada yatan xəstələrin... Maşdağada heç bir nömrəli daxsaqlanmış. Maşdağada 12-ci şöbədir. 12-ci şöbə, yəni ruhi əsəb xəstəxanasının bir şöbəsidir. Orada şöbələr çoxdur. Hə, bildim, şöbə. Oqtay Şirəliyevə müraciət edirəm, Səhiyyə Nazirinə. Əgər bunlar fikirləşirlərsə ki, məndə nə isə bir ruhi xəstəlik var, Azərbaycanda ən sağlam adam Oqtay Şirəliyev olar, Səhiyyənin başında durur, Səhiyyə Nazirindir. Tələb eləyirəm ki, hər ikimizin fəaliyyət qabiliyyətimiz yoxlansın. Görək, mən dəliyəm, yoxsa Oqtay Şirəliyev, yoxsa onun həkimləri.